Vətənin xidmətində dayanan, torpağın hər qarışını göz bəbəyi kimi qoruyan qəhrəmanlarımızdan biri də aprel döyüşlərində şəhid olan Vüqar Yusifovdur. 1976-cı ildə Şəmkirin Şiştəpə kəndində doğulan qəhrəmanımızın uşaqlıqdan hərbiçi olmaq arzusu təsadüfi deyildi. Çünki onun gənclik illəri 1-ci Qarabağ müharibəsinə təsadüf etmişdi. Hər gün cəbhədən gələn xəbərlər, torpaqların işğalı onu hərbiçi olmağa sövq etdi. Anası deyir ki, Vüqar evin ilk övladı olduğuna görə onun bu peşəni seçməsini istəmirdim. Amma o arzularının arxasınca sona qədər getməkdə israrlı idi. Dedim, sən hələ nə uşaqsan, hərbi edirsən. Dedi, gör, gəlib adamı öyünün içində də döyərlərmi? Öyünün, evinin içində döyməzlər. Xocalı faciəsi baş verəndə. Sonra gördüm, bunun fikri oryadır. Vüqarın bu yolda ən böyük dəstəkçisi əmisi Seyfəddin Yusifov olub. Beləliklə arzuları onu birbaşa ölkənin hüdudlarından kənara aparır. Türkiyədə quru qoşunların ali hərbi məktəbinə daxil olur. Təhsilini başa vurarkən leytinant rütbəsi alaraq vətənə dönür. O oxuduğu müddətlərdə hər ildə bir məktubu, iki məktubu gəlirdi ki, ay atana, sağ olun, belə evladınız var, qulluğu oxumağı bizi qan eləyir. Oxumaq ona görə, yazmaq ona görə, stəkandakı bir içim suydu. Amerikaya bir il, 6 ay müddətinə oxumağa getdi. Bu bir il, 6 aylıq müddəti 10 ay tamamlanmamışdı, yerinə yetirdi, qayıtdı. O öz tapşırıqlarını, hər birini vaxtında yerinə yetirməsəydi, 39 yaş yarımında polkovnik ola bilməzdi. Leytinant Vüqar Yusifov əzmi, mətanəti, diqqəti və məsuliyyəti sayəsində polkovnik rütbəsində yüksəlir. 2016-cı ildə aprel döyüşləri başlayır, polkovnik döyüşlərə atılır və ən qaynar nöqtələrdə vuruşur. Həmin döyüşlərdə Azərbaycan xüsusi təyinatlı qüvvələrin yüksək rütbəli zabitləri hərbiçilərdən bir yerdə döyüşürdülər. Təəssüf ki, aprelin 4-də kəndimizin fəxri polkovnik Vüqar Yusifov döyüş bölgəsində şəhid oldu. Vüqarın vətənpərvərliyindən nə qədər danışsam azdır. Vüqar hələ hərbi xidməti dövründə həmişə deyirdi ki, biz torpaqlarımızı döyüşüb geri almalıyıq, işğaldan azad eləməliyik. İndi qəhrəmanımızın ocağında 3 övladı böyüyür. Onunla təkcə övladları, ailəsi, böyüyüb boya başa çatdığı kənd deyil, müəllimləri də elə Azərbaycan da fəxridir. Elə bir oğlu bu dağlar gibi böyütdü. O dağlarda da şəhid oldu. Vətən üçün, torpaq üçün canını verdi. Torpağa su töysən olur palçıq, ancaq qan töysən olur vətən. Həmən oğlanlardır bu, vətən uğrunda canlarını verən oğlanlar. Vüqar Yusifov ölümündən sonra vətənə xidmətə görə medalı ilə təltif edilib. Keçdiyi döyüş yolundan bəhs edən kitablar yazılır, mahnılar bəstələnir, filmlər çəkilir. Çünki onlar bizim şərəfli tariximizin qəhrəmanlarıdır.